ilk növbədə qeyd edilir. Konstitusiya məhkəməsinin qərarına biraz diqqətlə baxaq. Konstitusiya məhkəməsinin qərarı sərhəd təhlükəsizliyi ilə qədər komissiyanın reqlamentinin təsdiqi ilə bağlı olub. Və orada qeyd olunub ki, orada yalnız bir maddə konstitusiya müddalarına zidd deyil. Ermənistan demokratik hüquqi sosial dövlətdir. Belə bir müddə var. O müddədən başqa digər müddalar konstitusiya uyğun hesab edilməyib. Və həmçinin 1 dekabr 1989-cu il tarixli dırnaqarası Dağlıq Qarabağ Nazirlər Şurası ilə Ermənistan parlamentinin qəbul etdiyi qərar da antikonstitusion, yəni antikonstitusion indiki hüquqi çərçivələrinə zidd hesab edilib. Bu deməkdir ki, bunun siyasi açması ondan ibarətdir ki, Paşinyan da bu təklifdən çıxış eləmiş ki, biz Azərbaycanla hər hansı bir sülh müqaviləsi imzalasaq, bu əgər Konstitusiya Məhkəməsi bunu hesab etsə ki, bu müqavilə, yəni həmin o preambula bu müqaviləyə aid deyil, biz rahat şəkildə bunu imzalaya bilərik. Lakin biz bilirik ki, burada bir sual çıxır ki, Azərbaycanın mövqeyi nədən ibarət olacaq? Mən təxmin eləyərdim ki, biz indiki şərtlərlə əlbəttə bunu müsbət addım hesab edirik, bu irəliləyiş sayıla bilər. Lakin bu yalnız prinsipləri imzalamaq üçün yetərlidir. Azərbaycan yenə də, mən düşünürəm ki, öz mövqeyində qalacaq ki, Ermənistan konstitusiya referendumuna getməlidir. Preambulanın hüquq qüvvəsinin konstitusiyanı bağlamadığı barədə Konstitusiya Məhkəməsinin qərarı əlbəttə irəliləyişdir. Lakin bu heç də gələcəkdə sülh müqaviləsinə qarşı siyasi və hüquqi iddiaları aradan qaldırmayacaq. Daha möhkəm, ardıcıl, dayanıqlı sülh üçün konstitusiya islahatları zəruridir. Təsadüfü deyil ki, Azərbaycan Xarici İşlər Naziri cənab Ceyhun Bayramov da BMT tribunasında bəyan elədi ki, yarımçıq sülh olmur. Sülh ya olur, ya da olmur. İndiki ermənilər biz baxırıq ki, müvafiq beynəlxalq şəraiti nəzərə alaraq, xüsusunda COP29 konferansı ərəfəsində hesab edirlər ki, onlar bu diplomatik manevrlərlə öz istəklərinə nail ola bilərlər və Azərbaycanla bir çərçivə sənədi imzalaya bilərlər. Bu Paşinyan üçün olduqca vacibdir, lakin Azərbaycan üçün bu yarımçıqdır.